İmişli rayonunda bir qrup vətən müharibəsi qazisi və şəhid ailələri diqqətsizlikdən narazılıq edərək rayon icra hakimiyyətinə etiraz olaraq mərkəzi prospektdə yolu bağlamağa cəhd ediblər. Hadisə yerinə gələn polis əməkdaşları qaziləri və şəhid ailələrini patrul maşınları ilə ərazidən uzaqlaşdıraraq polis şöbəsinə aparıblar. Şəhid ailəsinin vəziyyətidir. Qazilər, qazilərə şəhid ailəsinə görəntin edirlər. Basırlar maşınlara. Basırlar maşınlara. Ha, belə məcbur basırlar maşınlara. Nə qarram kürək? Səşin şaparram, nə qarram, kime nə qarram? Zamata koyduğun sormak, ya bu zamat nə bakır, ya zamat da kimsin de nə? Sizə görə camların qorları, qıraqdan qırıb hamına bakır. Yaxınlaşın de nə? Hamı yaxınlaşsın, nə bakırsınız? Sizə görə camların qorları, hamı nə bakır?